Televiziya xadimi, TRT-dən keçəcəyik. Sənə şunas üzrə fəlsəfə doktoru, beynəlxalq televiziya və radio akademiyasının həqiqi üzvü Elçin Əlibəyli kimdir? Onu daha yaxından tanıyaq. Məlumatı keçməzdən öncə kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Elçin Əlibəyli 5 dekabr 1978-ci ildə İrəvan şəhərində doğulub. 96-cı ildə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinə daxil olub. 2002-ci ildə Həmin İnstitut magistraturasından fərqlənməyə ilə bitirib. 2002-2005-ci illərdə Azərbaycan Milli Elmlər Akademiyasına Memarlıq və İnci Sənət İnstitutunun aspiranturasında oxuyub. 95-98-ci illərdə Virtuoz və Korife Production-da redaktor, 98-2005-ci illərdə isə Soy TV-də baş redaktor, 2005-2007-ci illərdə isə digər vəzifələrdə işləyib. 2007-2011-ci illərdə Azad Azərbaycan Tele Radio Yayım Şirkətində bədii rəhbər vəzifəsində çalışıb. 2011-2012-ci illərdə Azərbaycan Xalq Cəlləri Elmi Bədii Jurnalının baş redaktoru təyin olunub. 2012-2013-cü illərdə və 2016-2017-ci illərdə publika.az portalında baş redaktor kimi çalışıb. Azərbaycan Media Akademiyasının rəhbərlik edir. Beynəlxalq Televiziya və Radio Akademiyasının həqiqi üzvüdür. Şənəsu Naslıq üzrə fəlsəfə doktorudur. Azərbaycan da mövcud olan televiziya kanallarının yaradıcı axtarışları, televiziyanın ictimai funksiyaları və onların təcəssüm mənzərəsini təhlil edən kitabların müəllifidir. Nəzəri və elmi məcmualarla elmi, həmçinin dövrü mətbuatda çoxlu sayda məqalələri dərc olunmuşdur. Televiziya verlişinin aparıcısı və verliş elmlərinin müəllifi, baş redaktor, prodüser kimi tanınıb. Ailəsi Vidad Əliyev və Elmira İsmailovanın övladıdır. Oqtar Əliyevin qardaşıdır. Övladları Gülçin Əlibəyli, Ödər Əlibəyli və Alpər Əlibəylidir. 5-dən çox kitabın müəllifidir.